hansı rayonlarda icra başlığı yoxdur, vəfat edib ya həbs olunub, həmin rayonlardan şikayət daxil olmur. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirən iclasında deputat Fazil Mustafa deyib. Deputat bildirib ki, deməli, həmin rayonlara icra hakimiyyətinin binaları rayona təyin olunan icra başçılarına daha yaxşı idarə edə bilir. O qeyd edib ki, Azərbaycanda xeyli sayda lazımsız qurumlar var. Bunları aşkara çıxarıb, ixtisara salınması məsələsini həll etmək üçün xüsusi komissiya yaratmaq lazımdır. Lazımsız ştatların sayı müəyyən edilməlidir. Bir sıra qurumlar yaradılır, sonra ləğv edilir və ya başqa tabiçiliyə verilir. Buna təbib, abad, dost və başqa qurumların vəziyyəti ilə bağlı nəticələrin araşdırmasına ehtiyac var. Fazil Mustafa eyni zamanda vurgulayıb ki, Sumqayıtda, Gəncə və Bakıda yüzlərlə müəssisələr özəlləşdirilib. İndi onların əksəriyyəti xaraba qalıb. Ya sahibkarın pulu yoxdur, ya da kredit faizləri çox yüksəkdir. Ona görə də bu məsələ öz həllini tapmalıdır.